4 il sonra onlar iki şərtimizdən birini qəbul etməli olacaqlar. Kəlbəcərdəki atışma ilə bağlı açıqlama. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Paşinyanın Azərbaycanla sərhəddə Rus hərbçilərinin yerləşdirilməsinə razılıq verməsinə baxmayaraq sonuncular niyə hələ də sərhəddə çəpər rolunu oynamaqdan imtina edirlər? Bu barədə konkret azı açıqlama verən Bakı Politologlar Klubunun rəhbəri siyasi şərhçi Zaur Məmmədov bildirib ki, soyuqların düşməsi və demarkasiya prosesinə qədər sığortalanmaq üçün Azərbaycan ordusu strateji nöqtələrdə qurmalıdır. Bu bizim üçün olduqca vacibdir. Yüksəkliklər və İrəvandan İrana və Gürcüstana gedən yollar nəzarətimizdə olmalıdır. Bəs Rus sülh məramlılarının nəzarətində olan ərazilərdə nə baş verir? Politoloq deyir ki, Erməni Kivinin məlumatına görə Hayastan fondu tərəfindən həmin ərazilərdə tikinti işlərinə start verilməkdədir. Haylar hələ başa düşmürlər ki, 4 il sonra onlar iki şərtimizdən birini qəbul etməli olacaqlar. Vətəndaşlığı qəbul edib təslim olacaqlar ya da onları iti qovan kimi qovacaq. Bizə ermənilərlə tamamil əlaqələri kəsmək onları Azərbaycana buraxmamaq sərf edir. Biz sovetlər zamanı onların Bakıda və rayonlarda necə yaşadıqlarını, axırda isə bizə qarşı hansı təxribatları hazırladıqlarını unutmamalıyıq. Azərbaycanla Respublikaçılar Partiyası arasında münasibətlər daha yaxşıdır, qor. Politoloq əlavə edib ki, Ermənistan rəhbərliyi sülhün təmin edilməsi üçün konkret addımlar atmalıdır. Hələlik isə erməni mediası Şərqi Zəngəzur və Şuşanın Hadrutun güya Azərbaycan tərəfindən işğal edildiyini və vaxtı gələndə buna son qoyacaqlarını yazırlar.